saatte gelir. Düşmənlər yaxınlaşdığı üçün biz bu dəqiqə köçməliyik, buranı tərk etməliyik. Ancaq bizim ürəyimiz yanır. Özümüz köçsək də, geçsək də ürəyimiz getmir. Biz burada qalmaqsıyıq. Adam düşmənlər vermək istəmir. Bu dəqiqə bizim heç birimiz getmək istəmir. Hamımız həyəcan içindəyik. Ancaq düşmənlər artıq yaxınlaşmışdır. Bütün adamın yaxın kəndləri ələ keçmişdir, adam od içindədir. Bütün yerli əhali, əsgərlərimiz qan içində, od içindədir. Nə qədər bugün yararlar qəbul etmişik. Mən operasiyadan özüm bu dəqiqə çıxmışam. Təzə üst başımı dəyişmişəm. Təhərdən qan içində ləhləyirəm. Qarabağ torpağı od alıb yanır, ancaq bizə yerdura yoxdur. Yəqin bir... Bir yığış edir, üç köçməli. Hər köçəcək, onu da hər həni mən bilmirəm. Bilmirəm hara gedəcək. Siz istəyərdiniz mi? Torpağı qoyub keçmək istəmirik. Eləmi? Yox, mən istəmirəm. Çəxdən axtan torpağını qoymayam. Şəhid olmaq istəyirəm burada. İstəyirəm qanım tökülsün, mənim qanım tökülsün. Bayaqdan mən hərlənirəm, gəzirəm. Görürəm qızlar, hamısı köçənlər, nəsə kədər içindədir. Ağlayır, bəli, mən getmişəm, Umfər və Mədinə ağdan bağlardı hər ikisi. İkisi də ağlayır, mən onların göz yaşına baxanda özümü saxlaya bilmədim. Amma mən də ağlamaq istəyirəm. Ancaq mən göz yaşlarımı qəlbimə axıtmağı bacarıram. Çünki mənim qardaşım bu torpaqda şəhid olub. Bu torpaqda şəhid olduğu üçün onun qanı bu torpağa tökülür. Ona görə mən istəmirəm bu torpağı tərk edəm. Mənim başıma gəlib qaçqınlıq nə deməkdir? Özüm Ermənistandan qaçqın üçün nə qədər torpaqlarımızı, yerlərimizi, yurdumuzu düşmən tapdalı altına qoyduq. Qəbirlərimiz tapdalandı, kötanla əkində. Ona görə mən istəmirəm adam torpağı tapdalansın. Ağdamlı Qarabağın paytaxtı, Ağdamlı Qarabağın dayağı. Bu dəqiqə Ağdamlı buranı saxlayan. Ağdam olmasa Azərbaycan nəyə lazımdır? Nəyə lazımdır bu kişi, bu qeyrət, bu namus, ar? Heç bizə lazım da deyil kişilər. Biz elə bil ki, bu dəqiqə düşmən əldə plen, bir dəqiqə istəsə düşmən bu an düşür, aşağıda bizi plen tuta bilər. Hamı əsir düşə bilər. Aydındır, çox sağ olun. İnanmıram qara bolar. İnanmıram da ki qara bolar. Mən ki, bir sal yapıştırıyorum, bilirəm ki, mənim Bir kəlmə söz. Bəli? Budur. Hadi. Onu biraz yuxarı qaldır. Gəlib. Hə, qoşulur. Thank you.
Zina çay. Zina çay. Hürrem çay. Hürrem ne? O da rehmet edecekti. Başarı ödüyoruz o. Transet tutması var biz onu yani. Erdoğan demir yolu. Aha demir yolu üstünde. Neyden attılar sizi? Grantamiyot attılar, başına değme. Ama şeyle, flamiyotuna. Demek Alcebel taraftan ağdamı gireceğinden, öyle mi? Ağdamı gir, o demir yolu üstünde. Başarı. Sen Ermenilerden gördün orada gözünle. Vallahi ben 7-8 tane adam gördüm. Ne bilmedim Ermeni'de ne bilmedim Müslüman. Ermeni olur değil mi herhalde? Vallahi ne diyeyim, yalnız değil. Yalnız çarptı demek ki yalnız çarptı. Kamısı bir de burada. Evet, tam kamısı burada yattık da. Biz de ezak basın ki. E bizim hamımız görünmeliyiz böyle. Ermeniler attı sizi kardeş. Harda? Neyle attı sizi? Avtomatla. Kim attı? Ermeni. Korkmursan ki Ermeniden. Sizce bu harbi yazın şeydi yok. Yoksa yaz var ancak Bakı ile bir de harbi olan bir stansiyel böyle bir onunla. Biz ancak indi yedirebilir ki bir gadiye haber verir. İndi yakışık bir gadi yok. Bu bizim pol var. 160 bin nedeni pol. Ondan hiçbir Sivyaz'a alakası yok. Biz de ancak Sivyaz'ımız böyle olur ki o kendi yararlı olanı getirmiyor bak böyle. Hocaevende yerleşir. Yani derim bizim lazım olanı operatif alaka saplamalı. Kulların vasıtasıyla. Ona bakmayarak gün aşırı uçaskov burada oluyor. Her gün uçaskov sayın müvekkili ərəzidə olur. Her gündə olmasa gün aşırı mütləq sizinlə əlaqə saxlayır. Yerə gündəlik də gəlib gələcək. Əlaqə saxlayır. O lazımın gələcək sizinlə tanış olacaq. Ondan sonra yoldaşlarla tanış olacaq. Nə lazım olsa biz əlimizdən gələn əsildir. O, onunla biz daxili işlər şöbəsi istəyir ki, polis şöbəsi. Yatsın ve onlarla görüşürüz. Ve elimizden gelene kadar. Yok, ben de evvelden Salam Mehmet'in bir defa gelmişti. Sonra da diyorum, hem ki benim görüşmeye yoktum, onun için biz pozisyonla bir şey yok. Ya uzak meselesi var, aklıysa doğrusu. Ben de dedim ki, ben bana da evine kadar mülkü adam buraya müracaat edilecek. Biz de iki rakam da değiştirdik. Biz de üst kafama aşık oldu ona göre, hem de çevirdik. Kişi için hərəfsi yolunu seçtiğimizde göre sonra ben bu başdan tanımız, bu başdan əksəriyyat halkında işleyen hakimlerdir. Bir sözü verilmişim ki, neyince əsgərdən, mülki adamdan da bir qəfil burada, bir kişinin ixtiyarı yoxdur, bu da olsun. Ne kadar adam bura müraciət edəcək, qaçqın, yerli adam, hamısının operasiyası, başqa rəhbiyyə doğrudan biz təşkil edəcək, bir manat planlayacaq. Bir yana mənim səndən xaşım oldu ki, biraz ünsiyyətimiz olsun da. Müəyyən şeylərdə bizə kömək olunanda, aydın məsələdir ki, elə bir
bizden yararlıyar veya da ki sizin xəstəyə kömək olur. Bir qarşılıqlı olur. Hə, başqa nədir? Biz prosto bizden körpü kimi siz istifadə edin. Bana indi sizdə ki, 80 min əhalidir var, 100 min əhalidir. Deyək ki, siz bilmirə bu qasımın və yerli adamlar var. Hansı müraciət eləsə, əvvəldən ehtiyatımızı tutmuşuq. Məsələn, imkanımız var, 12 dənə cərrahdır burada, 4 dənə anestezioloqdur, kuru qustuqa bahanesə işləyir, həm burada yaşayır, həm işləyir. Bura öv yaşayıb, gündə 150 yararlıya aparəsəyində. Azərbaycanda elə bir ikinci şey yoxdur. Bizim hərbinin baxdakı mərkəzi xəstəxanasının, məsələn, 6 narkoz aparatı var, bizdə 9-dur. Burada 6 ambulasiyonumuz var, bizdə 11-dir. Baxdığında yığılmışdıq da zapasımız var, hələ silah heç açmamışdıq. Bizim də əlimizdən gələn Allah köməyə heç kəsə qismət eləməsin. Bizim işimizin xüsusiyyəti budur. Yox, mən gələn dəfə gələcəm, 10-15 gün. Bizdə biraz pambıq yerində gedir. Ha, indi deyəm də rayonun da vəziyyəti. Baş həkimlə, rayonun baş həkimlə, onun iki nəfər o yoldaşlarla gələcək bura. İndi o baş həkim gələk, siz daha gələn gündən sizdən bir yer olur. Ələqə saxlayır, sıx siz onlarla ələqəlisin. O digər tərəfdən o meçit məsələsi, mən bir gün həzir gecəm onu. Məhsəl kömək eləmək lazım. Orada nə lazım gələcəm, ora vəziyyətə baxır. Bütün nə lazımdır, mən orada köməyim olacaq. Məhzət dövrəsində də elə bir pul yoxdur, bunun imkanını alanların hesabını eləmək lazım. Elə deyil. Yox, heç bir çətinlik yoxdur. Baxacam ora, əlimizdən gələn eləyəcəyik. Ondan sonra da ki, digər məsələlərdə ola bilsin ki, xahiş eləmdə, haradasa indi bizdə də xalq da bir məsuliyyətlidir, bir məsuliyyətsizdir. Elə olmasın ki, sizin nə ilə əlaqədərsə, rayona gelirsə, o yoldaş geri qayıdırsa deməsin, xahiş elə mənimlə məsələsin. Haa, bu oldu. Yani. Artıq dərəcədə xahişim odur. Getdi, nə məsələsi həll edə bilmir. Bir də bir yolu qayda yox. Mənim yanıma 24 saat müddətində mən növbəçilərə tapşıracağım. Mən siz tərəfdən gələn yoldaşı qəbul edib o məsələni hər aradan qaldırır. Çox sağ olun. Bak, bunun məqsədini gəlib gəlmək, sizinlə tanış olmaq. Sağ olun. Budur. Başlayalım. Sağ olun. Bir dəfə gəlişinizi məqsədə bilmək istəyirəm. Ona görə ki, uşaqlar hər kəs sizə arzulur, hər kəs gördüyür. Bunun üçün gəlişiniz profesyonel də çəkət müəllimləndir. Sizə bir şey edir. Şoraların qorusunuz. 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 Və bugün ki, gəliş səbəbi mən istəyəm bilirəm ki, İndi haralardan gəlirsiniz, kimələrə güvənlik göstərməlisiniz? Вы знаете, что, во-первых, я очень рад, что сейчас назначен новый главный хирург Министерства здравоохранения Азербайджанской Республики, профессор Джохар Шахтерзан. Мы давно вместе работали и работаем, оказываем квалифицированную специализированную хирургическую помощь раненым, которые поступают в военные лечебные учреждения и центральную районную больницу Министерства здравоохранения. Квалифицированной хирургической помощи. Летальный исход уменьшается. Осложнения минимальны. Если мы в прошлом году во время эвакуации нетранспортабельно потеряли раненых где-то около 7 человек по всем армии, а я могу сказать, что в этом году во время эвакуации мы ни одного раненого не потерял, в том числе и ваши гости. Это большой успех. Сейчас наша задача вместе с главным хирургом Министерства здравоохранения Азербайджанской Республики однотипно добиться, что везде, что военные лечебные учреждения, что гражданские лечебные учреждения, оказать однотипную хирургическую помощь. Потому что доктрина военной полевой хирургии для всех должна быть одинаковой. Таким образом, вот наш вот это очередной поездка заключается, что везде, значит, сделать обходы, начинать провести да, занятия с врачами и добиться того, чтобы однотипно оказать все, что оказывали хирургическую помощь, и уменьшить количество летальных исходов, осложнений, чтобы быстрее наши военные службы возвращались в страну. Çok sağ olun, hoş geldiniz. Teşekkür ederim. Bir daha istəyərdim ki, sizi təbrik edirəm, çox həqiqə mənəmdə biz sizi arzuluyuruz ki, bu iş başa çatsın, hər halda bir yaxşı işləyir. Ondan başqa mən istəyirdim ki, sizin bircə işinizin nəticəsi olaraq bilirəm ki, bizdə 6 cərrahist olmuşlar işləyir, 2 dənə də zapaslarımız var.
var, sağlık kapları ve iki tane de ihtiyatlı olan, zernaçlı olan için lazım olan olabiliriz. Ondan başka, yani bizim demeli, üç tane darboşluğu, beş kadar, nasıl lazım, altı efendim var, üç brigadamız var. Üç brigada yüngül yaralarımız var, işte yani üç tane ortalıkta, üç tolumuz var, üç yaralarımız var. Ve ondan başka sizin işin emeği neticesi olarak bizde demeli, bir cerrahi brigada, Seyyar Nazırı'yı tarafından, Seyyar Nazırı'yı geldik ve öz işini çok yüksek seviyede gördük. Demeli biz Akan Mali'nin rehberliğine, demeli ASİ olduk, travmatlı olduk. İki tane de, karmakoşluğun cerrahlar geldi, işlerini gördüler. Şimdi onları evvel eyleyen, ikinci brigadadır ki, cerrah brigadasıdır, bir nefer travmatlı olur, bir nefer cerrah. Hazır kurbanın başta olmakla, Zanım benim ağaçlı olur, bunları öz işlerini başarırlar. Bunları bu yakın günlerde, 3-2 günlerde, haftanın ortasında onların evvel gelecek. Yeni brigada gelecek, brigada tek burayı yok.